Azərbaycan salam dostlar. Bugün mən sözümü Siyavuş Novruza demək istəyirəm. Uşaq puluna, yəni uşaq pulunun verilməsinə münasibətimi bildirmək istəyirəm ki, uşaq pulunu hansı ölkələr yəni verməlidir, hansı ölkələr verməməlidir? Mən bir yəni vətəndaş kimi öz belə deyək, fikirlərimi çatdırmaq istəyirəm Siyavuş Novruza və onun ətrafında olan Siyavuş Novruz kimi peyin beyinlərə. Siyavuş Novruz, o ölkələrdə uşaq pulu verilmir ki, o ölkənin insanların büdcəsi çox yüksək səviyyədədir və orada ehtiyac yoxdur uşaqlara uşaq pulu verilsin. Amma elə bir demokratik irəliləyişi olan ölkələrin heç birində, yəni elə bir ölkə yoxdur ki, orada uşaq pulu verilməsin. Hər bir ölkədə uşaq pulu verilir və uşaqların gələcəyə sağlam böyüməyi üçün, uşaqlar üçün ayrıca xüsusi diqqət və qayğı göstərilir. Amma belə deyək, hansı ölkəyə baxsaq, hansı demokratik, yəni yaxşı bir vəziyyətdə yaşayan ölkələrin hamısında uşaqlara qayğı çox böyükdür. Pulsuz məktəb, pulsuz bağçalar, yəni yüksək səviyyədə onlara ayrılmış balnisədə uçuqda olmaq. Yəni bunun hamısını internetdən də baxa bilərsiniz, istəsəz yoxlaya da bilərsiniz. Belə deyək, uşaqlara hər yerdə böyük qayğı var. Здравствуйте. Можно 5 минут? Я немножко занята. Демек, белә, сөзümün canı budur. Bizim ölkədə, Azərbaycan ölkəsində yəni maaşların çox az olmağı, çox az olmağı və uşaq pulunun verilməməyi bu gülünc bir məsələdir. Siyavuş Novruz. Hansı maaşın yəni qarşısında insanlar uşaqlarına baxa bilir? Hansı maaşla insanlar uşaqlarına qayğı göstərə bilir? Hansı maaşla insanlar ac qarınları doydura bilir? Hansı maaşla ata-ana uşağının üzünə baxa bilir? Hansı maaşla 150 manatlıq maaşımı nəzərdə tutursunuz ya 300 manatlıq maaşımı nəzərdə tutursunuz? O maaşı ki, sizin o evladlarınız, harnımış evladlarınız, nəvələriniz, nəticələriniz bir oturumda onu udurlar. Amma bu zavallı Azərbaycan xalqı maaş nədir ki, maaşı da uşaqlara çox görürsüz. Bəs bu sizə bir sualım var. Bax, siz Azərbaycanın gəncliyinə, evladlarına, Azərbaycanın gələcəyinə nə etmisiniz, nə iş görmüsünüz? Yəni hansı bir töhfələri vermisiniz ki, arsız-arsız oturub orada nələrsə danışırsınız? Nə etmisiniz axı siz? Hansı bir işi görmüsünüz, hansı bir yaxşı bir əməliniz var ki, siz çıxıb orada səy-səy, nə bilim, qoyunbaş-qoyunbaş danışırsınız. Sizin beyniniz peyindən də hər nədəndir, yəni siz bacarmırsınızsa, idarə eləyə bilmirsinizsə, rədd olun da, rədd olun. Çıxın heç olmasa xalqın arasına, bir dəfə də olsun bu xalqın içinə çıxın, bir görün bu insanlar necə yaşayır. Ətrafınıza yığıb o varlı insanları düşünürsünüz ki, Azərbaycan sadəcə sizin ətrafınızdakı insanlardan ibarətdir. Onlar yaxşı yaşayırsa, deməli, bütün Azərbaycanın əhalisinin hamısı yaxşı səviyyədə yaşayır. Yəni, bu qədər də vicdansız, əclaf, bu qədər də, nə bilim, şərəfsiz, ləyaqətsiz olmaq olmaz axı. Yəni siz bu xalqı nə hesab eləyirsiniz? İnsanların bir yaşayış durumuna baxın. Siz o uşaqların üzünə necə baxırsınız? Siz Azərbaycan xalqının üzünə necə baxırsınız? Siz nə haqla bunu deyirsiniz ki, Azərbaycan xalqına o ölkəyə pul lazımdır, uşaq pulu lazımdır ki, o ölkədə uşaq azdır. Bir uşaq, iki uşaq valideynlər saxlaya bilmir. Dolandıra bilmir. Nə edirlər ki, o uşağı 4-5 uşaq etsinlər? Uşaq pulu verilmir. Yəni, heç bir bağçalarda, məktəblərdə qayğı yoxdur. Bir iki dənə iş görürsünüz, onu da reklam edirsiniz, gözə soxursunuz. Başqa sizin nə işiniz, nə iş görmürsünüz axı? İstəyir kasıb ölkədə, istəyir varlı ölkədə uşaqlara qayğı göstərilməlidir. Bu sizin borcunuzdur. Çünki Azərbaycanın o qədər neftini, qazını, sərvətini oğurlayıb öz evladlarınıza, öz nəvələrinizə, öz ətrafınızdakı insanlara paylaşdırıb onların səviyyəsini, yaşam səviyyəsini yüksək edirsiniz, amma
zavallı xalqın səviyyəsini çox yaşam səviyyəsini çox bərbat hala salmışsınız. Hələ utanmırsınız, arsız-arsız da danışırsınız ki, uşaq pulu o ölkəyə lazımdır ki, orada uşaq az doğulur, nə bilim nə olur. Utanmırsınız, deyirəm, sizdə vicdan varmı? Sizdə deyirəm, qeyrət varmı? Siz niyə belə xalqı dolamısınız axı barmağınıza? Mənim uşaqlarım, mən özümü götürüm. Mən Azərbaycanda 150 manata günü belə deyim də ayı işləyirəmsə, mənim uşaq pulu gəlirim, heç hardan yoxdur, tək qadınamsa, mən 150 manatla iki uşağa necə bax? Mən tək özümü nəzərdə tuturam. Yəni özüm kimi də milyonlarla insanlar var. Necə baxmalıyam? Necə heç olmasa bir qayğı olmalıdır, bir kömək olmalıdır uşaqlara, bir yardım olmalıdır. Yəni analar, atalar niyə əziyyət çəkməlidir? Axı bizim ölkə neft ölkəsidir. Hər bir sərvəti var. Sizin özünüz bizim duruma düşsəydi, necə yaşayardınız? Neyniyərdiniz? Yəni insanda abır, həya, insanda vicdan yaxşı şeydir. Gəlin oturun, biraz fikirləşin. Bu xalqı doluyursunuz, bu xalq sizi bir gün ayağının altında taplayıb tozunuzu yox eləyəcək. Yəni bu xalqın əsəbləri ilə az oynayın. Bu xalqı az barmağınıza doluyun. Vicdan olmaq lazımdır, insanda vicdan olmaq lazımdır ki, bu vəziyyətdə yaşayan insanlara maaş da verilməlidir, işləməyənlərə işsizlik təminatı verilməlidir. Sonra işləməyən, işi qabiliyyəti olmayan insanlara pulsuz örgədib işə yəni göndərmək lazımdır. Hər bir ölkədə bu var. Ukrayna, yəni Ukrayna bu belə deyək ki, büdcəsində pul olmasa da, çox zəif olsa da, uşaqlara da qayğı var. İşsizlərə də göndərirsən işlik, kim işləmək istəyirsə gedir məsələ. Orada örgənir, pulsuz örgədirlər, hələ ona pul da verirlər işləmədiyi müddətdə. Sonra da əlinə sənət verib özləri göndərir ki, filan yerdə get işlə. Yəni bu normal ölkələrin hamısında var. Uşaq pulu verilmir bir Afrikada, bir də Azərbaycanda. Qalan dünyanın hər yerində uşaq pulu verilir. Mən bundan özüm maraqlanmışam. Hər bir yerdə uşaq pulu verilir, verilməlidir. Bəs yaxşı, tutaq ki, uşaqlara heç bir qayğı göstərmirsiniz. Bəs bu uşaqları bu ana, bu ata zülümlə böyüdür. Səhərsi günü gəlib ixtiyarsız o atanın, ananın əlindən alıb zorla o evladı əsgər göndərirsiniz. Niyə? Nə ixtiyarla? Sizin ixtiyarınız çatmır axı. Siz o uşağa heç bir qayğı göstərməmsiniz axı. Sizin heç bir haqqınız yoxdur o uşağın üzərində ki, o uşağı götürüb əsgər göndərəsiz zorla, nə bilim, istədiyinizi eləyəsiz. Yəni, vicdan olmaq lazımdır, vicdanlı olmaq lazımdır. Siz hər ağzınıza gələni danışırsınız. Olmaz belə. Bu insanlar, bu Azərbaycan xalqı sizin üçün qoyun deyil, siz üçün başdan, nə bilim, axılsız deyil, siz üçün nə bilim, iqruşka deyil, oyuncaq deyil, siz bu xalqı barmağınıza doluyursunuz. Bu xalqın, nə bilim, qürurun xalqı ələ salırsınız. Olmaz. Mən düşünürəm ki, siz rədd olun, gedin. Bu Azərbaycan xalqını bugünə qoyursunuz. Yəni, insanların əsəbinlə oynayırsınız. Rədd olun, gedin. İstifa verin, rədd olun. Yəni, kökündən dəyişməlidir bu. Çünki siz baxıram ki, sadəcə xalqı dolamaqla, xalqın əsəbləri ilə oynamaqla məşğulsunuz. Sizin başqa işiniz yoxdur. Sadəcə yalanlar, yalan vədlər verirsiniz. Xalqın əsəbi ilə oynayırsınız. Sözləriniz sözdə qalır. Heç bir sözə riayət etmirsiniz. Sözünüzün hamısı vozluqdur. Siz, yəni, Azərbaycan xalqının qeydinə qalan insanlar deyilsiniz. Ona görə də rədd olun, çıxın, gedin. Gedin pensiyanızı alın, oturun evinizdə. Gedin öz nəvələrinizə baxın, nə bilim, gəzin, tozun. Rədd olun, rədd olun. Azərbaycan xalqının canından rədd olun. Əl çəkin, bir dəfəli canımız qutarsın sizdən. Boğaza yığdız artıq. Yəni, nə qədər vaxtacan biz əsəb keçirməliyik, bizim xalq əsəb keçirməlidir. Olmaz belə. Rədd olun, hamınız qocalmışsınız, hamınızın beyniniz peyin yerinə işləyir. Beyninizdə heç nə yoxdur, nə danışdığınızı bilmirsiniz. Yəni, danışığınızı bilmirsiniz. Sağ olun, yəni bu qədər.